İyunun 10-undan etibarən Bakı Expo Mərkəzində 14-cü Azərbaycan Beynəlxalq Kənd Təsərrüfatı Sərgisi, Kaspiyan Agro 2021 və 26-cı Azərbaycan Beynəlxalq Qida Sənayesi Sərgisi, Interfood Azərbaycan 2021 işə başlayacaq. İyunun 12-sinə qədər davam edəcək sərgidə 27 ölkədən 248 şirkət iştirak edəcək. Sərgilər kənd təsərrüfatı sektorunun əsas iştirakçılarını, peşəkar ziyarətçiləri, o cümlədən ixtiraçıları, ixtiracçıları, toplam və pərakəndə satış şirkətlərini, eləcə də fermerləri bir araya gətirəcək. Kaspiyan Agro 2021 və Interfood Azərbaycan 2021 sərgilərinin ekspozisiyası Bakı Expo Mərkəzinin iki zalını, eləcə də açıq sahəni əhatə edəcək. 2 ildir sərgi keçirilmir Azərbaycanda. Kaspiyan Agro sərgisi ilk sərgidir ki, bu pandemiya dövründə start götürübdür. Uğurlu olacaq. 12.752 kvadrat metr sahə icarəyə verilibdir. 27 ölkədən 248 şirkət iştirak edir. Çox gurur verici andır ki, xaricdən gələn şirkətlərimizin sayı da azalmayıbdır. Öncəki illərə nisbətən Kənd Təsərrüfatı Nazirliyi olaraq iki qurumumuz ilə orada iştirak edirik sərgi dövründə. Agroservis və Agrar Xidmətlər Agentliyi. Hər kəsi dəvət edirəm sərgi dövründə bütün stendlərlə tanış olmağa baxmayaraq, xüsusən də bizim Kənd Təsərrüfatı Nazirliyinin stendinə diqqət yetirsinlər. Yeni ideyalarımız çoxdur və həmin ideyaları orada biz bütün sərgi iştirakçılarına çalışacaq, görsədək. Kaspiyan Agro 2021 sərgisinin ekspozisiyasına bir sıra innovasiyalar daxildir. Ağıllı ferma, heyvandarlıq sənayesi üçün avadanlıqlar, kənd təsərrüfatı texnikası, laboratoriya avadanlıqları, yeni toxum sortları və bir çox digər məhsullar. Qeyd edək ki, canlı təşkil olunacaq sərginin təhlükəsiz keçirilməsi üçün qaydalar Nazirlər Kabineti yanında operativ qərargahın, eləcə də Ümumdünya Sərgi Sənayesi Asosiasiyasının tövsiyələrinə əsaslanacaq.